Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. 44 günlük vətən müharibəsində ermənilər Hadrutda aldıqları zərbəni hələ də unuda bilmirlər. Bu dəfə erməni ordusunun kapitanı Mamiko Nazaryan erməni mətbuatına sensasyon müsahibə verib. Ermənilərin Nons Telegram kanalına müsahibə verən Mamiko Nazaryan erməni komandanlığını qorxaq adlandırıb. Alpaz xəbər verir ki, erməni zabit Hadrutda xidmət etdiyini deyib. Biz burada 1500 nəfərdən çox idik. Komandanlıq Hadrutun müdafiəsini bizə tapşırmışdı. Oktyabrın 7-sindən biz onların ateş nöqtələrinə, təminat maşınlarına zərbə indirdik. Lakin gecə komandirimiz polkovnik leytinant Artur Davilyan bizi yığıb bildirdi ki, Hadrutda yaşma sızıb. Biz onları axtarmağa başladıq, amma onlar sanki yoxa çıxmışdılar. Həmin gecə Artur Davilyan müəmmalı şəkildə yoxa çıxdı. Oktyabrın 9-unda isə onlar qəsəbə yaxınlığında yerləşən strateji əhəmiyyətli kəndləri və yüksəklikləri nəzarət altına almışdılar. Onlar bizim məlumatımıza görə 30 nəfər idi. Bəzi əsgərlərin onların gəlişindən şoka düşmüşdülər. Hətta hamı bir-birindən şübhələnirdi. İki əsgər posta çıxanda digərinin kim olduğunu dəqiqləşdirirdi. Çünki yaşmanın xofu bütün əsgərləri şoka salmışdı. Bu dəhşətli mənzərə idi, deyə Mamiko Nazaryan bildirib, bizim tabur 2 saat içində 100-ə yaxın əsgər itirdi. Oktyabrın 12-sində isə hamı qaçmağa can atırdı. Amma bu mümkün deyildi. Onlar bizi tam mühasirəyə salmışdılar deyə Mamiko Nazaryan bildirib.